Lale xanım deyir ki, keçən dəfəki zənglə indiki canlı bağlantını qarışdırmasın. Keçən dəfə dediniz ki, qumar borcu, qumar falan yoxdur. Amma hər şey ortalığa çıxdı. Lale xanım həm də qeyd... Bunu hamı deyir. Qumar olub. Qumar olub. Lale xanım, bir də onun məsələni qeyd edeyim ki... Ağa ilə Cavid çox yaxın dost olublar və bir-iki adam mənə qeyd elədi ki, Cavidin yerini ağa bilə bilər. Çünki Cavid ağanı, ağa da Cavidi həddən artıq bir-birini yaxından çox yaxşı tanıyıblar və belə deyim ki, qaranlıq işləri olsa belə ağa Cavidin bütün işlərini bilir. Qaranlıq işlərini mənimlə şey olacaq, mən oğurluq eləyən deyiləm, bacanaqdır sadəcə, get-gəlimiz var. Nətər deyir, lazım onu mal çağırır ki, bacana, kəmək kümini eləmişəm. Ama Cavid itən günü haradaydın? Cavid itən günü evde olmuşum. Telefonla danışmışdı. Xeyr, qardaşıma zəng gəlib ki, bu qardaşı Fərman. Qardaşıma zəng gəlib ki, saat 9-da da işləmiş, 9-da da olardı, təxminən bilməm. Malımı aparırdım, ölçümə malımı. Qonşu, mənlə qonşudu Fərman. Dedi ki, bacanağın evə gəlməyib, beşə. Görən hara götürmə mənlə, bu mal bazara deyirdi, gedəcəm. Ondan bir gün qabaq. Həmən görə heç görüşməmişsiniz də kənddə. Yox, ondan bir gün qabaq, elə bil, itməmişdən qabaq, elə bil. Gəldi də, evinə gəldim, anası idi, arvadı idi, məhlədə idi. Dedi ki, yoldaşım mazən gəlib, sahənin qıranından gəldi, oradan kəndinə. Oradan gəldim ora, dedik ki, gedək malımızı, yoldaşım deyək ki, gəl mala ot ver. Gəldi onun mala ot verdi, mənə çıxdım, gəldim oradan. Bir-iki dənə halça qırdım, anası ilə yoldaşı da yanındaydı. O qaldı anası ilə yoldaşı yanına, mənə çıxdım, gəldim evimə. Gəldim. Gəldim, o vaxtda mənim rəhmətli anam ağır xəstə idi, yataq xəstəsi idi, 3 ilin yataq xəstəsi idi, nə danışmır, nə onu kənd də bilir, hamısı danışmırdı, yataq xəstəsi. Qızım, üzr istəyirəm də, yedi, ərdədir, oğlum da kimdə işləyirdi, məktəbə gedir, deyilirdi, işləyirdi, özüm də kimdə. Bir gün qabaqçadan Cavid Mingəçevirə getmişdi. Yox, xeyr, yalan söyləyir. Aytən, kim də bilməsə, ağa qumar borcu haqqında ətraflı məlumata sahibdir, qumar borcundan danışsın. Cavid bay Mingəçevirə gəlsin, desin mənim üzümə. Yalan söhbət, xanım. Qumar borcundan. Həmən günü gedib pulunu almağa. Ağaya nəsə deyibmi bu barədə? Hə, oynayıb. Onun da qumar borcunu. Ya bu haqqı hesab çıxanda, dedilər ki, filan kəsin, filan kəsin. Gəyib orada o mağazında oynayıb. Filan kəs, filan kəs, səni də adları çəkin. Deyiblər ki, Pərviz oynayıb, Cavid oynayıb, qumar. Fərman oynayıb, qumar. Hə, bax, belə deyib. Dedilər, Natiq müəllim oynayıb, həvəs salam. Sıracın özü orada olub, sırac. Abi, 4-5 nəfər. Gəlib, heyli oynayıblar, orada heyli deyir. Pərviz Cavidi odasıb. Heylə, mən onun yanında olmamışam, ha? Ya bu söz söhbət çıxandan sonra mən... Hansı söhbət, nə vaxt çıxıb o söz söhbət? Deyə, bu mesaj söhbət çıxı ki, Pərviz Cavidə mesaj atıb, mənə bağışla, belə... Bu hadisə yanvar ayında olub, siz nə vaxt bilmirsiniz? Mən deyə, bax, bu Cavid itən vaxtı, bu haqqı səhv çıxandı, cəmaat yığıldı, polislər yığlandı, mən geviz atımı da vermişəm polisə. Şərtə deyil ki, mən Cavidlə yaxın olmuşam, mən onu dəyəlmərim ki, onun qarını... Siz də Cavidlə bir yerdə qumar oynayırdınız? Yox, kimsə gəlsin desin ki, ağa... Qısa konkret, ağaya biraz səmimi olmasını denə, ağa səmimi danışmır. Yalan söhbət. Mən pandemiyyəmin vaxtı bircə dəfə icazə alıb ölü yerinə getmişəm, mesaj götürəm. Ağa, sən səmimi deyirsən, başa düşürsən onu. Niyə səmimi deyirəm, xanım? Biz artıq insan sərrafına çevrilən adamlarıq, biz görürük axı, sən gizlətdiyin nəsə var. Yox, mənim heç nə bildiyim nə varsa polisə hamısını demişəm. Nə bilirsən sən, bizə də deyilən? Bildiyim odur ki, qumar oynadığını bildim. Bir də kətdə birinin ailəsində adı, onu bildim. Kimin ailəsini dağılır? Cavidi Gəncə ilə kim və yaxda nə bağlı? Bilmirəm, mən, xanım, onu... Allahın olsun, hansı bilmirəm. Kənddə ailə dağıdı? Bərdədə yoxsa? 4 ay, 4 yıl hansı yani. Kənddə ailə dağıdı? Bərdədə yoxsa burada Əlirzalıda? Bərdədən gəlib bura, bizim kənddən gedir. Bizim kəndə ərə gəlmişdi o kız. Birdən onu? Hə, onu işdi. Orada cəmaat hamısı yığılışdı. Şey çıxanda bildik. Onu bütün rayonda bildik. Qız boşandı gedir. Səncə Cavid artıq həyatda yoxdur, yoxsa özü gizlənir? Allah bilmirəm, xanım. Bilsəm deyərəm ki, Cavid var, həyatda yoxdur. Mən nə bilim? Fərmanla münasibəti necədir? Pistir, qonşu. Gəlsin, deyil, burada qonşu. Fərman bir dəfə də Cavid üçün mal verilən vaxtı, deyil, yoldaşı da sağdı, özü də sağdı. Mazən gəlirlər ki, danamız var, mindirə bilmirik, gəl kömək eləyik, gəl saat 1-2-dir. Buradan keçib ona kömək eləyib, mindirik çıxıb gəlmişim. Gəncədə ağa bilirmi ki, Cavidin sevdiyi bir qadın onun yanına getməyə, gəlməyə, hansısa mənzilə informasiyası var?
Cavid Gəncəyə gedəndə mal bazarına başqa hansısa bir qadının mənzilinə gedirdim? Hanım, bilmirəm valla. Mən mal bazarına Cavidlə işləmirəm ki, mən mal bazarına Cavidlə gedim. Cavid tək əl verilir. Telefonla başqa bir qadınla danışanda şahid olmuşsunuz? Eşitməmişəm. Şahid olsam deyərəm ki, elə mən o vaxtdan deyərdim ki, ay polisə, ay hökumət bu bir dəvə eşitmişəm, eşitməm. Baxın, oğlum, mənim yanımda ola ki, mən onu deyəm. Nətər deyim mən onu sizə, xanım? Yalandan deyim ki, olur. Cavidlə Pərviz dalaşıb borcusunda. Yox, görməmişəm. Necə yaxın olub ki, bunların Pərviz Cavidi. Bütün kənd deyir ki, bacanaq canlıyır, ürək birdir. Yəni, hər şeyi bilir, amma... Kənar adam kimi danışır. Nə bilirəm, deyirsiniz ki, mən bunu hökət etsiniz ki, bilir. Mən bildiklərimi hamısını demişəm, izahatla vermişəm. Deyirsiniz ki, Pərviz ki, Cavidlə dalaşdığını bilirsən, dalaşdı deyirəm ki, dalaşıq. Dalaşmayın baxın, mənim yanımda dalaşmayın baxın, görməmişəm baxın, xanım, elə mənim üstümə deyir. Bəs nə işitmirsən? Nə işləyəcəm ki? Kəndin danışıqlarından nə işitmirsən? Cavidin itkin düşməsindən bağlı. Kəndin danışıqlarından qardaşı zəng eləyib Mahadiyev. Getdilər o cəmaatla da barava gev gəzmişik də. Hər yeri gəzmişik. Həmən günü kənddə naməlum maşın olub. Mən görməmişəm. Öz qardaşı deyir ki, olub. Mən görməm. Görsəm deyirəm ki, olub da xanım. Və mən bir yax gəlirdim ki, oru, sizdən qabaq fərman zəng eləmişdi ki, evdə ol, gəlir ki, müsahibə almağa. Dağınca da siz zəng elədiniz. Ağa, sən Cavidi başqa-başqa qapılara, qadınların qapısına aparmışsan? Xeyr, gəlsin bir nəfər desin ki, ağa, Cavidi filan-filan qapılara, kimsə, mən nə deyirsiniz deyəm mənə, yalan söhbətdir. Cavid səncə ölüb, yoxsa hansısa bir qadının yanında və yaxud da haradasa gizlənir? Bilmirəm, xanım, Allah, mən bilmirəm, Allah eləsin, sağ taxırsın. Allah eləsin, mən... Pərvizin bu işdə əl işi ola bilər, əl ola bilər. Pərvizin nəyə? Pərviz qumar oynayıb, bir də borc olur. Pərviz adam öldürəndir, öl nəmin, valla. Bəs Vüqarın? Valla, o hamı bir-birinə mehriban olub Quranaq. Vüqar da pis uşaq olmuş, pas yəni bir yerdə olmuş uşaqlar, deyəm bunlar. Qardaşı Fərmanın əl ola bilər, bu yox, itkində. Xanım, Fərman quldur deyil, bandit deyil ki, deyək ki, əli var Fərmanın bunda. Yaxşı, mayın ikisi durduq yerdə, bir kənd sakini pandemiya vaxtı necə itə bilər? O sizi gif gələn adam idi, üç cəmaata pis olmayıb, yol da çəkdirib, kəndə qırabını tüktürüb, öz cəminə mahsul edib. Fərman, nə bax, kəndə yol çəkdirib? O sizi gif gələn vaxtı, o vaxtı, yol çəkdirdən qırabını tüktürür də yolları, öz yol, gələn yol yox. Bəs asfaltı kim çəkib, dövlət çəkib? Asfaltı dövlət çəkib, asfaltı ona qarışacaq yoxdur. Yəni, itkin düşəndən sonra Cavid asfalt çəkilib? Hə, ondan sonra asfalt çəkilib. Cavid elə bir olanda yollar elə bir döyülürdü, qazılırdı, qırabını tökülürdü. Cavid itəndən sonra asfalt çəkilib bura. Yoxdur. Qırab elə də yenə avtomobil yollara yendiyir çəkilib. Hə, onu olar. Yəni, fərmanlıq bir şey yoxdur. Ondan neçə il qavaq töküb yollara qırabı. Bir il qavaqsa belə, bizim o gələn yolumuz çox bərbat vəziyyətdədir. Yolları qırabı töküb töyməni, öz cəminin pülünü töküb. Biz də gedib hələ Lapatqənin kömək eləmiş. Yox, cəmatın şu an içində. Ağa, kənd sakinlərin hamısının yenə sözünü təkrarlayıram ki, ağa ilə Cavid çox yaxın olub. Çox yaxın, nənə xanım, mən onunla bir yerdə yatıb durmamışam. Aytən, ağa nədən şübhələnir ümumiyyətlə, var mı hər hansı bir fikri? Oğul əsgəriyə gedib getmişəm, kömək eləmişəm, yanına da getmişəm. Yaxşı, nədən şübhələnirsən? Cavid niyə yoxdur ortalıqda? Mən nə bilmə, xanım. Mən nə bilim? Tamam, kifayət edir. Rahatsan ümumiyyətlə. Nəyini rahat deyiləm ki? Biləcəksiniz. Tamam, təşəkkür edirik. Nəyini rahat deyiləm ki? Təşəkkür edirik. Çox böyük, bəli, soyuqqanlılıq ya əlbir olunan bir şey var, hamı bir-birini örtbasdır eləməyə çalışır. Ya da ki, həqiqətən anonim zəng doğru deyirdi, Cavid elə aparılıb ki, kənddə heç kimin xəbəri yoxdur.